Gözünüz aydın Azərbaycan xalqı. Axır ki bu şad xəbər də gəldi. Hər kəsin gözlədiyi şad xəbər. Zəhmət olmasa videoyu maksimum bəyənə atın. Erməni dığaları şikayət atmasın. Xəbər hər kəsə çatsın. Qəhrəman Azərbaycan ordusu Qarabağda əldə etdiyi zəfərdən sonra imzalanan bəyanat çərçivəsində Ağdama daxil olub. Oxu24.com xəbər verir ki, bu barədə Türkiyə Milli Müdafiə Nazirliyinin Twitterində paylaşım edilib. Azərbaycan 30 il sonra işğala uğramış öz ərazilərinə qovuşur. Qarşımızdakı zamanda da can Azərbaycanın yanında olmağa davam edəcək. Bir millət, iki dövlət paylaşımda qeyd olunub. Daxili İşlər Nazirliyinin Polis Akademiyasına yeni rəis təyin edilib. Oxu24.com xəbər verir ki, bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncama əsasən polis polkovniki Canpolad Danov Polis Akademiyasına rəis təyin olunub. Qeyd edək ki, Canpolad Danov bu təyinata dək Polis Akademiyasının rəis əvəzi olub. Ki qaldı, bugün Ermənistan tərəfindən növbəti bir uydurmanın ortalığa atılmasına mən ona da aydınlıq gətirmək istəyirəm. İndi belə bir rəqəm səsləndirirlər ki, güya Dağlıq Qarabağdan 90 min erməni qaçıb qaçqın olub. Yalandır. Bunu Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyev Ağdam rayonunun işğaldan azad olunması münasibəti ilə xalqa müraciətində deyib. Ölkə başçısı qeyd edib ki, Dağlıq Qarabağ ərazisində və işğal edilmiş bizim torpaqlarda 2-ci Qarabağ müharibəsinə qədər maksimum 60-65 min insan yaşayıb. Biz bunu haradan öyrənmişik? Bizdə operativ məlumat var. Bizim o bölgədə bir çox informasiya mənbələrimiz var və bizim uğurlarımızın səbəblərindən biri də məhz bundadır. Biz tam dəqiqliklə bilirdik və bilirik indi orada nə baş verir, onların xunta başçısı harada gizlənir. Yəqin o da bilir ki, biz bilirdik. Ona görə burnunu çıxara bilmirdi küçəyə, bunkerdə otururdu. Bizim məlumatımız var, mənbələrimiz var, fiq görüntüləri var. Ona görə mən tam əminliklə deyirəm ki, Dağlıq Qarabağda o cümlədən işğal edilmiş torpaqlarda maksimum 65 min insan yaşayıb. Yaxşı, belə olan halda 90 min qaçqın haradan gəldi. Yenə saxtakarlıq, yenə yalan. İndi yenə məliyə-məliyə sürünə-sürənə onun bunun ətəyindən yapışacaq ki, mənə kömək edin. Mənə kömək edin onların ideologiyasının əsas prinsipidir. Bu ideologiya ilə hansı xalq inkişaf edə bilər? Ancaq kimdənsə nisə gözləmək, ummaq və ondan sonra küsmək, incimək, tələb irəli sürmək kimi xeyir gətirib bugünə qədər. Prezident əlavə edib ki, biz qaçqınların sayı ilə bağlı bu yalanları ifşa edəcəyik və əgər bu qaçqınlar olubsa, o bizim günahımız deyil. Çünki biz mülki əhaliyə qarşı vuruşmamışıq. Onlar mülki əhaliyə qarşı vuruşublar. Bizim mülki vətəndaşlar arasında 94 şəhidimiz var, 400-dən çox yaralı mülki şəxs var, 3000-dən çox evimiz dağıdılıb. Onlarda mülki şəxslər arasında itkilər qat-qat aşağıdır. Amma onlar bizim mülki əhali məqsəd yönlü şəkildə vururdular. Gəncəni ballistik raketlərlə vurmuşdular. Kasetli bombalarla Bərdəni vurmuşdular, fosforlu bombalarla. Bu hərbi cinayətdir. Tərtər şəhəri demək olar ki, dağıdılıb. Ən çox mərmi düşən Tərtər idi. Hər səhər mənə məlumat verilirdi nə qədər mərmi düşür. Gün var idi ki, bir şəhərə, özü də balaca şəhərə 2000 mərmi düşürdü. Bu, erməni vəhşiliyi deyilmi? Qocalı soyqırımının təkrarı deyilmi? Görün, biz kimlərlə üz-üzə idik və biz kimi məğlub etmişik. Yenə də deyirəm, bu təkcə ərazi bütövlüyümüzün bərpası deyil, erməni faşizminin belinin qırılmasıdır. Biz bölgəni erməni faşizmindən xilas etdik, dünyanı erməni faşizmindən xilas etdik. Amma baş qaldıra bilər. Ancaq biz imkan verməyəcəyik. Hər kəs bunu bilsin. Özümüzü müdafiə etmək üçün istənilən addımı atacağıq. Öz vətəndaşlarımızı müdafiə etmək üçün istənilən addımı atacağıq və heç kim bizi saxlaya bilməz. Bu 44 gün ərzində bütün dünya gördü. Heç kim bizim qabağımızda dura bilməz, bizə şərt qoya bilməz. Bizə müharibənin ilk günlərində şərt qoymaq istəyən, hədələmək istəyən, şərləmək istəyən ölkələrin bəzi qərb ölkələrinin nümayəndələri sərt cavabımızı aldılar. Gördülər, biz o ölkələrdən deyilik ki, kiminsə qabağında baş əyək və mən də o liderlərdən deyiləm ki, kimdənsə nə isə qəbul edim, hansısa sözü. Artıqlaması ilə cavab vermişəm və verəcəyim lazım gəldikdə. Ona görə əgər erməni faşizmi bir də baş qaldırsa, əgər bizə qarşı hər hansı bir təxribat törədilərsə, 10 qatını alacaqlar, 10 qatını və heç kim bizi durdura bilməz.
27 illik Ağdam həsrətinə son qoyuldu. Vətənimizin füsunkar torpağının geri dönüşü mübarək. Yeni Sabah az xəbər verir ki, bunu Azərbaycan Xarici İşlər Nazirliyi Mətbuat Xidməti İdarəsinin rəhbəri Leyla Abdullayeva Twitterdə yazıb. Xatırladaq ki, Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının Başnaziri və Rusiya Federasiyasının Prezidentinin imzaladığı 3 tərəfli bəyanata əsasən Azərbaycan ordusunun bölmələri noyabrın 20-sində Ağdam rayonuna daxil olub. Biznes lideri Ruhi Əliyeva Ağdamın işğaldan azal olunması münasibətilə xalqımızı təbrik edib. Yeni Sabah az xəbər verir ki, sosial şəbəkə hesabında bu barədə paylaşım edən Ruhi ordumuza təşəkkür edib. Azərbaycanımızın hər güşəsi, hər qarşı bizə doğmadır, əzizdir. İşğaldan azad olunan torpaqlarımızın qəlbimizdə yeri isə tamam başqa. Rəşadətli Azərbaycan ordusu Ağdama daxil oldu. Həmin görüntüləri çox böyük qürur və fəxarət hissi ilə izlədim. Bizə bu sevinci yaşadan Ali Baş Komandan Cənab İlham Əliyev başda olmaqla Azərbaycan ordusuna təşəkkür edirik. Biz bu torpaqlar üçün bu qədər darıxmışıqsa, kim bilir həmin torpaqlarda doğulub boya başa çatanlar necə darıxıb. Bu münasibətlə bütün Ağdamlıları təbrik edirəm. Gözün aydın Azərbaycan. Ermənistanın baş naziri Nikol Paşinyan Nazirlər Kabinetinin 80%-ni yeniləmək niyyətindədir. Yeni Sabah az erməni mediasına istinadən xəbər verir ki, Zöhrab Natasakyanın xarici işlər, Felix Solakyanın fövqəladə hallar, David Tonoyanın isə müdafiə naziri vəzifəsindən çıxarılması prosesin başlanğıcıdır. Ermənistan kevlərində yayılan məlumatlara görə David Tonoyanı Vaqarşak Arutyunyan əvəzləyə bilər. O, hazırda Nikol Paşinyanın baş məsləhətçisi postunu tutur. Qeyd edilir ki, Paşinyanın komandasının yeniləməsi Qarabağdakı məğlubiyyətə görə Ermənistanda artan narazılığı yatırmağa xidmət edir. Raport qəzeti yazır ki, baş nazir bu prosesə Hakim Mənim Addımım parlament fraksiyasını da cəlb edib. O, deputatlardan attığı addımları dəstəkləməyi xahiş edib. Onlar isə öz növbəsində hökumətin tərkibinin yenidən formalaşdırılması prosesində iştirak etmək istədiklərini bildiriblər. Paşinyanın deputatlarla razılaşdığı bildirilir. Çünki boş qalan vəzifələrə məhz deputatlar namizəd axtarır. Yeni təsis ediləcək Zəfər və Qarabağ ordenləri ilə kimlərin təltif ediləcəyi müəyyənləşib. Yeni Sabah az xəbər verir ki, Milli Məclisin bugün keçirilən iclasının gündəliyinə daxil edilən və birinci oxunuşda müzakirəyə çıxarılan vətən müharibəsində qələbə münasibəti ilə Azərbaycan Respublikasının orden və medallarının təsis edilməsi ilə əlaqədar Azərbaycan Respublikasının orden və medallarının təsis edilməsi haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanun layihəsinə əsasən Zəfər və Qarabağ ordenləri təsis ediləcək. Zəfər ordeninin statusuna əsasən, Zəfər ordeni ilə Azərbaycan Respublikasının ərazi bütövlüyünün və təhlükəsizliyinin təmin edilməsi zamanı əhəmiyyətli və ya strateji ərazilərin, yaşayış məntəqəsinin, rayonun və şəhərin düşmən işğalından azad olunması ilə nəticələnmiş döyüş əməliyyatlarına, Azərbaycan Respublikasının dövlət sərhədinin bərpa edilməsi üzrə döyüş əməliyyatlarına yüksək peşəkarlıqla rəhbərlik etmiş Azərbaycan Respublikasının silahlı qüvvələrinin hərbi hissə komandirləri və onlardan yuxarı rəhbər heyət, habelə ərazi bütövlüyünün təmin edilməsi sahəsində xüsusi xidmətlərinə görə digər şəxslər təltif edilir. Zəfər ordeni döşün sol tərəfinə Azərbaycan Respublikasının digər ordenləri və medalları olduqda Heydər Əliyev ordenindən sonra taxılır. Zəfər ordeni 900 əyarlı qızıldan hazırlanmış, sol və sağ tərəflərinə iki əyri qılınc, ucularına kiçik kürəciklər, bərkidilmiş ayparadan güşələri pillavarı olan 8 güşəli altlıqdan və aypara ilə altlığın üzərinə yerləşdirilmiş, ucularına kiçik kürəciklər bərkidilmiş iki tərəfli, hamar şualı 8 güşəli ulduz formalı diametri 42 mm olan lövhədən ibarətdir. Qarabağ ordeni ilə isə Azərbaycan Respublikasının işğal edilmiş ərazilərinin azad olunmasında, düşmənin canlı qüvvəsinin və döyüş texnikasının məhv edilməsində igidlik və mərdlik nümunəsi göstərmiş, hərbi əməliyyatlar zamanı həyat və sağlamlıq üçün real təhlükə şəraitində xidməti borcu və hərbi qulluq vəzifəsini yerinə yetirərkən mərdlik və qətiyyət nümayiş etdirmiş Azərbaycan Respublikasının dövlət sərhədinin bərpa və mühafizə edilməsində xüsusi xidmət göstərmiş Azərbaycan Respublikası silahlı qüvvələrinin hərbi qulluqçuları, habelə ərazi bütövlüyünün təmin edilməsi sahəsində xüsusi xidmətlərinə görə digər şəxslər təltif edilir.
Qarabağ ordeni döşün sol tərəfinə Azərbaycan Respublikasının digər ordenləri və medalları olduqda Zəfər ordenindən sonra taxılır. Qarabağ ordeni 900 əyarlı qızıldan hazırlanmış, yuxarı hissəsi hər iki ucu bükülmüş lent formalı, qalan hissəsi 3 təbəqəli konturlanmış 41 mm, 37 mm ölçülü oval formalı lövhədən ibarətdir.